Salam. Əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Bugün gün ərzində bir çəkilişimiz olacaq. Müəyyən işlərimiz olduğu üçün bugünlərin çəkilişimiz bir olacaq. Və bildiyiniz kimi bizim xeyirxah qardaşımız, Kədəbəyli qardaşımızın, yəni övladı, Məhəmməd Əli balamızın bugün torpağa tapşırılıb. Allah Məhəmməd Əli balamıza rəhmət eləsin və biz bugün çox cəhd etdik ki, dəfində iştirak edək, ancaq buna bu baş tutmadı, ancaq sabah Allah hürmət etsə, sabah gedib Məhəmməd Əli balamızın valideynlərinə baş sağlığı verəcək böyük ordumuzun adından. Hal-hazırda maşınımızda 2 ədəddə əkin halkı. Deməli, dəyərli izləyicilər, 2 əkil almışıq. Biri, yəni vəsaitini tərəkəmə əmimiz göndəribdir. Yəni tərəkəmə əminin adından almışıq və biri isə, digəri isə böyük ordumuzun adından. Yəni 52 minlik ordumuzun adındandır. İnşallah sabahlarım deməli aparıb həmən əkilləri, hər iki əkili bizim Gülbalamızın məzarı önünə qoyub və valideynlərinə Allahdan səbir diləyirik. Salam əleyküm. Salam qardaş, salam. Deməli, dəyərli izləyicilər, bizim Rəşad qardaşımızdır, idman müəllimidir. Bildiyiniz kimi Güney balamıza da bir dəfə yardımı olubdur və inşallah yenə Güney balamıza müəllimin yardımı olacaq və bugün Rəşad müəllim istədi ki, ordumuzun gördüyü gözəl xeyriyyə işlərdə yaxından iştirak edər və öz ürəyindən keçən sözləri böyük ordumuza səsləşir. Buyur, Rəşad qardaşım. Çox sağ olun, dəvət elədiyiniz üçün təşəkkür edirəm. İlk öncə nəzərinizə çatdırıram ki, idmançılarla, bütün idman yoldaşlarımla, müəllim yoldaşlarımla, tələbələrimlə, dəstəyinə hazırıq. İndi hələ ki, karantin dövrüdür, özürüz, biz karantin dövrüdür deyə işləməyimizə hələ icazə yoxdur. Karantin qutarından sonra əlimizdən gələn gücümüzlə inşallah köməyimizi eləyəcək. Həmişə də yanındayıq, həmişə də dəstəkləyirik. Çox gözəl işlər görürsünüz, işləməli. Əziyyətimiz yerdə qalmasın. Buradan izləyicilərə sağ ol deyirəm, təşəkkür edirəm. Çox sağ ol, təşəkkür edirəm, xoş gəlmişsin. Salam mələkim, yorulmayasınız. Usta, həliniz var olsun, çox gözəl işləyir. Sağ ol. Allah həliniz yorulmayasın. Bu olmuş, atan dedin duna xəstələnir. Qoram skorba xəstələnir. Allah şəhbasını olsun. Orada çox var. Nez geçsin bu da? Nez geçsin bu boş. 6 metre gidiyor. Yaşar o uşağı gelmiş de minikler. Gəl bir az Qəşəng yerinə baxıram. Super. Qəşəng sıx vurmuşsunuz. Onsuz da fırmasının ağırlığı olmur. Ölüm 94 kilo. Bunun üstündə gəldirəmsə dönər. Ha, siz mə bu parlaqda sonra başlayır. Yox, sizin
Buradan al. Düşürsen ise ihtiyat dur. Düşürdüm. Şu anda yana ihtiyat dur. İsmardan değil onu gözde. Reşen'den de onu gözde. 5-10'dan orada sabır. 15-10'dan. Nete? 5-10'dan bir 15-20'lere artık kalacak. Kalacak? Böyle ya. Beye bir yok. Artıkın ziyanı yoktur. Kesir kalmasın. Kesir kalmasın. Esas olsun kesir olmasın. Ben korktum ki kesirdir. Ya, problem yok. Bak bu salakları çok güzel keyfiyyatlı vermişsiniz. Usta bunun bak bura bağlanıp da orta. Ortalar hamısı mismarlandı. Mismarlandı. Evet. Yanıp tırlar deyirəm ben. Ha, güzelliğiyle bağlanıbdı. Bir tane de bak beləsinə nal atacağım təzdən. Ay balanın başına dönü. Külək sat şey deyəndə. Qadan alalım. Bir de indi məftil alınmıyor. Yanmış məftil alınmalı. Yanmış məftil indi. Biz 2 kilo anionumuz qalırsa oradan. O aynanı götürende 1-2 kilo götürüyor ama 3 kilo. Bak o küçükleri bağlayacağım, sallayacağım aşağıya. 5 kilo onu götürersen ben pulu netse veririm. Bir de ondan tarif. Birden bağlayacağım ki o sıvananda ve sıvahçı götürsün aşağıya. Ha. 5-5 kadar mı alın? 5-5 kadar mı alın? 5-5 kadar 3 günle 4 günle fırarsın. Ben öyle bilmem seher karnınızı araya desem 3 gibi diyelim ben. Hiç ne, 3 gün olsun. Size göre diyelim de yani onsuz da burada temennasız işleyirsiniz. Temennasız işleyenler olur şimdi. Allah sen vallahi. Koy öyle onu da diyeyim. Yergin şerh bölümünü okumuşsan usta. Evet. O günkü çekilişte da izleyicilerimiz lazım olan sözler yazdılar. Yani size layık olan. Gördüğünüz işe layık kıymeti de verdiler. Sağ olsunlar her birine. Teşekkür ederim. Rafiki ihtiyat dolu kadar alın. Yazdım da. Verir misin? Şey yazdım, etmeye. Teşekkür ederim. Öyle mi? Şerh bölümünde yazmıştı. Ben yazdım böyle. Hususen de aksakal yüzlerimiz. Tamam. Her biri teşekkür. Yani biri var şerh bölümünde, biri var bir başa zeh vurup her biri qeyd etdi ki bizim adımızdan teşekkür bildir. Sağ ol. Seymur Usta'ya. Elimizden gelen borcumuz budur. Allah sağlığı sağlar. Böyük köməkdir. 500 manat elə bir yardım edirsən. 500 manat. Yani şərh bölümünde yazmışlar ki usta en azından 500 manat yardım edir. Yani bu belə insanlara 500 manat böyük bir köməkdir. Nəinki 500 manat elə 5 manatın özü də böyük bir köməkdir. Bugün 5 manata 200 dənə çəkiş vurursan. 200 dənə mismar vurursan ki 5 manatdan pul alarsan. Standart evdir mi? 5-5 super. Xudmanı da, yani bizim... Otaklar zatları da bir eləcək bir. Yani... Yoldaş inanmırdı ki 8.5 alır. Demek sonuncu 3 dənə evimiz, sonuncu 3 dənə evimiz. Yani son 3-cü ev, yani sıfırdan başladığımız evlerin üçü de eyni qaydadadır. Qəşəkdir, qəşəkdir. Biri də tikir de, bak bu kendin bölünürde biri tikir. Eynən bu şey diyor, eynən. Üstü de eynen vurulacak. Ha? Bugün reykalıya gir inşallah sen. Kadın alalım. Karnınızın marnınızın her yeri gir inşallah. Ağrımış bir öreğin. Yok. Ehtiyat tutacağız. Oldu usta, kadanınızı alalım, yorulmayasınız. Allah elinizi kolunuzu alır. Bu sözünüzden, kulluğunuzdan, ola ki nesel bir sen sağ olun. İhtiyac olar. Öpürüm. Kadın alalım. Sağ ol. Əmi sağ ol qadan ağam. Allah balanızı saxlasın. Ömrünüzü uzun eləsin qadan ağam. Sizin kimi insanların nə qədər çox olması bizə o qədər yaxşıdır ki sizlərin dəstəyi ilə çox işlər görülür. Sağ ol. Var olsun. Yardım göndərənlər, maddi dəstək olanlar, mənəvi dəstək olanlar. Halal xoşunuz olsun. Hamının halal xoşunuz olsun. Bəli. O arada o zavruyu salsan yaman olar o şoferi. Yardım ha? Evet, yardıma yok ona da bir şey yok da.
Vallahi yarımçıq ev var, yenə bir şey görünən bir iki dənə otaq köməkli olmuşsa üstün başında yenə mən də təmannası deyirəm. Baxar da inşallah. 3 dənə qızı var. Bir uşaqlarla yetinəlir. O da 24-ü sürür orada liderdə günə 15 manata. Çəkərik, göstərərik insanların izləyicilərimizin rəyini bilərik. İnşallah. Oldu qadanız alınsa. Sağ olun, var olun. Evet, değerli izleyiciler, biz hal-hazırda Bayram kardeşin həyətindəyik. Burada gedən işlərlə bağlı sizlərə məlumat verəcəyik. Ustalarımız hal-hazırda işləyirlər yüksək keyfiyyətlə, yüksək sürətlə. Usta, salam, axşamınız xeyir, yorum gəlsin. Sağ olun, sağ olun. Bayram, növbə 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 Gözəl çəkiliş edirsiniz, işlər yaxşı gedir, görürəm. Adam qıraqdan belə baxanda, video baxırsan, tam usta verirsən ki, örgü necə olur, nəfər olur. Amma gəlb belə baxanda, görənlər çox gözəl iş göründüyü görsən, göz qabarırsan. Və dəyərli izləyicilər, bizim gözəl idman müəllimimiz təxminən bir həftədən sonra bir gözəl video rolik. Bəli. Hazırlayacaq tələbələri haqqında. Pokaznoy olacaq. O pokaznoy hərəkətləri olanda, idmana aid pokaznoy hərəkətləri olacaq, o da idman fəhlləri olacaq, açıq hava şəraitində olacaq. İnşallah biz bu çəkilişdə bizim dəymədalı uşaqlarımızın necə fəaliyyəti, necə dərs keçirilmə göstəriləcək. İnşallah məşğul olmaq istəyən valideynlər istəsələr uşaqlarını qoyacaqlar orada, onların izniylə gözəl. Və dəyərli izləyicilər, onu da qeyd edim ki, bax bizim müəllimin adı Rəşad müəllim. Rəşad müəllim şəhid ailələrinə, Qarabağ əhalisinin övladlarına heç bir təmannasız. Anası rəhmətə gedən, valideynini itirmiş, ehtiyacı olan. Bax, elə insanlar müraciət eləsinlər, uşaqlarını qoysunlar, idmanla məşğul olsun, avaralara qoşulmasınlar, narkomaniyadan uzaq olsunlar. O bizim gələcəyimizdir, onlar bizim ümidlərimizdir. Biz onlarla fəxr edəcəyik, onlarla nəfəs alacaq. Gözəl işlər görmək lazımdır ki, bu işlər. Çox düz, müəllim, çox düz buyurur. Həqiqətən, yəni gənclərimizi bu tipdə idmana yönətməyimiz bizim üçün uğurdur. Bildiyiniz kimi müharibə şəraitində yaşayırıq, biz hər an döyüşə atılmalıyıq. Ona görə də bizim gənclər və gələcək nəsil sağlam ruhda böyüməlidir. Onun üçün də bu işi həyata keçirən bütün insanlara dərin təşəkkür bildirirəm və xüsusən də sevindirici an odur ki, bu gözəl iş bizim kəndimizdə yaradılıbdır və arzu edərəm ki, hər bir kənddə, hər bir şəhərdə bu işlər həyata keçsin. Şükürlər olsun Azərbaycan dövləti idmana çox böyük dəstək verir. Yəni bütün demək olar ki rayonlarımızda idman komplekləri var və tikilir də. Yəni bu gözəl bir ənənədir, gözəl bir adətdir və bizə bu lazımdır. Həqiqətən lazımdır. Torpağı işğal altında olan bir dövlət üçün idman çox önəmlidir, sağlam ruhda gələcək nəsil yetişdirməyə. Bunu da təşkil edənlərin hər birinə təşəkkürümü bildirirəm inşallah. Buna nə baş axşamı xeyir, nə təhsilini. Buyurun, stolunu qısa gətirin. Nətəşə Nuran abacı. Sağ ol. Deməli Nuran abacı yerə bir saniyə sizə göndərilən yardımıza qeyd edim. Çay içmir, yiyə gətirməyin. Allah haqqı içmiş istəyir, sağ olun, Allah var eləsin. Elə bir dənə yaxın gəlsəydiniz. Deməli, Nuranə bacı sağ olsun, xeyirxah qardaşlarımız. Başda Xaçmazlı qardaş olmaqla dəstək göndəribdilər. Deməli, 500 rubl Mirəli və Mirəhməhəmməd balamızın adından göndərilibdir evimizin tikintisinə.
500 rubl Tərtər sakini olan həkim qardaşımız, yəni Moskva şəhərindən. 1000 rubl Göygöl rayonu Balçılı kəndindən qardaşımız. 30 manat Bakı şəhərindən İlkin qardaşımız. 1000 rubl Padobiskidən Ağzəbədili qardaşımız. 5000 rubl isə Xaçmazlı qardaş göndərdi. Və qardaş sizə salam söyləyibdi. Qeyd edir ki, bacımıza bizim salamımızı söyləyərsən, qeyd edərsən ki, hər zaman sizin yanınızdayıq və deməli bizə ordumuza sağ ol. Maşın hədiyyə edən bizim gözəl izləyicimiz, xeyirxah insan. Qeyd edib ki, yəni Nuranə bacıya, Şəhanə bacıya, Gönlərə bacıya hər birinə dəstəyim olacaq inşallah. Və onu da qeyd edim, dəyərli izləyicilər, yeri gəlmişkən artıq yəni xeyriyyətçi xanım, bizə avtomobil hədiyyə edən xanım bizim hesabımıza 100 manat vəsait göndəribdi ki, deməli Kənan və Kənan balamıza və Kənan balamızın bacısına paltar ala, Zəhrə balamıza. Bugün biz bunu həyata keçirdə bilmədik, sabah da keçirə bilməyəcəyik. İnşallah bir sü gün keçirdəcəyik. Allah qoysa. İnşallah. Deməli görək Nuranə bacının dərizlədə borcu nə qədər qaldı. Deməli, dəyərli izləyicilər, Nuranə bacıya sonuncu səfər 8000 rubl 30 Azərbaycan manatı göndərilibdir. Bu da 210 manat vəsait eləyir. Və Nuranə bacının isə 635 manat borcu vardı. Bu günlərim 635 manatdan 210 manat biz çıxacağıq və yerdə qalacaq nə qədər? Deməli, 635. Bəli, yerdə qaldı 425 manat Nuranə bacının borcu. Usta sabah simit sabah o görə sabah salda bizlə gedəcək. 425. 10 dənə simentin hələ eşəm. Bu üstün 10 dənə simentin hələ 3 şarımın işlədir sən. Hanı? Tonlu görəcək. Eləmi 6 sabahlı var simin. Sabah. Hə sabah görər. Eyb yox. Sabah işləsin bir sügün alaq. Bir suyun tezdən Allah'ın izniyle getirir. Ha bir suyun Allah koysa getirir. Allah bizim ordumuzun her birisinin canı sağlasın. Sağ Allah ordumuza değmesin. Bizim üstümüzden onları etki eləməsin. Sağ olsunlar. Bizim ki bu günümüzdə bizə kömək edirlərik. Allah her birisinin köməyi olsun. Hmm. Allah ondan canı sağlasın. Amin inşallah. Amin inşallah. İnçəklisiz də demişəm. İnçəklisiz də deyirəm. Ola bilsin ki izləyicilərimiz qeyd edər ki Seyşən söz verdi, bir dəfə dilinə gətirmədi. Yəni bayaq çəkilsiz dedim, indi çəkilsin deyirəm. Evimizdə vəziyyət nədir? Yaxşıdır, yaxşıdır, Allah haqqı yaxşıdır. Hər zaman hər şeyim var. Yəni demişəm, yəni bunu demək artıqlıqdandır. Nə lazım olsa olsun. Bir dənə zəng elə. Allah köməyiniz olsun. Mənim yanı olur, yadımdan çıxır, uşum kəsmir, işim çoxluğundan asılı gəlir. Sağ olun, Allah hər birinizin köməyiniz olsun. Buradan izləyicilərimizə salamlayıram. Hər birisinin köməyi olsun. Buradan Yeri bacıya da salamı söyləyirəm. Çox sağ ol var. Elə Eyli bacında elə yaxşı yadıma saldın. Sizə salamı var. Eyli bacı dəyərli izləyicilər, Elnarə bacısında üzr istəyirəm. Şəhanə bacısında yardım göndərdi və Eyli bacı da qeyd edir ki, inşallah yardımlarım davam edəcək. Eyli bacı sizə təşəkkür edirəm. Siz həqiqətən dəyərli bir insansınız. Sizin kimi bizim çoxdur. İnşallah bizim evimizin açılışında hamısı gələrlər, izləyicilərimizdən belə. Hamısı Allah. Oturarlar evimizin açılışında. İnşallah. Tək sizin ev tikilsin, başa çatsın. İnşallah. Gələ bilmesələr də gəlmiş kimi varlar. Çünki onların bu dəqiqə hamısının İnşallah. Arzusu, istəyi odur ki, İnşallah. Sizin də ev tikilsin, başa çatsın. Yenlərin də, Şəhanənin də, Günel balanda. Yəni hər kəsin. Onlar yəni
Həqiqətən sizin üçün sizə çox yanımızlıq göstərirlər. Allah hər birisinin kömək olsun. Bax bu gün sizə belə evin tikilməsi elə onların əməyidir. Onlar yazdılar. Onlar bizi o qədər sevindirdilər. Bəli, onlar yazdılar. Onlar qeyd etdilər ki, 3 dənə qız övladı var. Böyük yetişsin, gələcək var. Yəni biraz səbirli olsun, amma böyük yetişsin. Biz bəlkəm də biraz tələssiyaydı, bəlkəm də o izləyicilərimiz olmasaydı. Allah keş bir yer tikilməsəydi, mən hələ də fikirləşirdim ki, ay Allah görəm, mən harada qalacağım. Bir dəqiqə indiki halda, mənim yorğun döşəyim çöldədir. Mən yağış yağmayanı çöldə yatıram. Bacı, müvəqqəti çətinlikdir, yaman günün ömrə azı var. Allahın büyük gününə də şükür. Sağ olsun, xaçmazlı qardaşın qeyrətinə qurban olun. O sizi tanıtdı bu orduya. Həqiqətən dəyərli qardaş, sizə təşəkkür edirəm. Siz mənə qeyd etdiniz ki, orada bir xanım var idi, bacımın var idi. O heç vaxt kamera önünə çıxmır. Bəlkə onun bir problemi, bəlkə onun bir sıxıntısı var. Bax, bugün bu pulu göndərirəm, o ailəyə yardım elə. Bugün o qardaş, xaçmazlı qardaş bizə vəsait göndərib sizi tanıtmasaydı, bəlkə də sizin talihiniz necə olardı. Yəni, hər işin bir səbəbkarı var, ən düzdür. Ən birinci o 132 manatlıq o bizə bəli. Baza ərzə qalmışdı. Bəli. Allah hamısının ömrünüz ürəsin. O xalqiyyəni televizor olan qardaşıma da buradan bəli, salamı söyləyəm. Bəli, masalıdan Ruslanı dostu alıbdı. Sağ olsun, televizyeri. Allah kömək olsun. Mən inarsız, ora köçünə mənim evimdə nə televizorum var, nə xalqiyyənim var idi. Heç nəyim yox idi. Allah canını sağ olsun. İşlədir sizlə. Hə, keçək işlədir. İşlədir inşallah. Tədir ilə gəlir. Örtənə dua edirəm ona, Allah. Sağ olsun. Elə bacı da. Keçə stul alacaq. Televizorumuz var, soyuducumuz var. Gəvələrin də deməli, bax bu maşını bizə hədiyyə edən xanım hər evə bir gəvə alacaq. Sağ olsun, Allah kömək olsun. Həm gəvə alacaq, həm də deyib ki, yəni özüm əlavə yenə yardımlar edəcəm, dəyərli izləyicilər. Kaşdı o xanım icazə verərdi, o xanımı mən adım çəkərdim, ancaq təəssüflər olsun ki, yəni buna qəti şəkildə icazə vermir. Belə, yəqin ki, qərarı belədir. Bu insan bu cür istəyibdir. Yəni deyib mənim bu dəfənki yardımım gizli qalsın, yəni bilinməsin mən etdiyimi. Təşəkkür edirəm sizə, sonsuz təşəkkür edirəm. Biz hər o maşına əyləşəndə, hər o maşının sükan arxasında əyləşəndə sizə bizim etdiyimiz dualar bəs edər. Və bizim kimi də neçə insanlar sizə dua edirlər. Həqiqətən ehtiyac idi. Yəni, bunu düzdür, maşından da ehtiyac işlər var. Bugün bəlkə də o maşından da ehtiyac Nuranənin bacının evinin tikintisidir. Ancaq biz o qədər sevindik ki. Bəli, ancaq bu bizə yəni üçüncü maşın təklif olunubdu. Üçüncü maşın ancaq bu günə qismət oldu. Yəni bizə dəyərli izləyicilər iş maşını, avtomobili Ordubadlı Dadaş 1 təklif elədi. Yəni bizə zəh vurub biz maşın almaq istəyərkən Ordubadlı Dadaş 1 qeyd etdi ki, 10.000 dollar göndərim, maşını al sür. Mən isə qeyd etdim ki, həmən vəsaiti Pamela bacının evinin tikintisinə istifadə eləyək. Sağ olsun, o da heç bir etiraz etmədi. Qeyd etdi ki, əgər siz məsləhət verirsinizsə, onda Pamela bacının evinin tikintisinə istifadə edək. Və bizim çox hörmətli Əlbalamızın atası bizə yəni qeyd etmişdi ki, yəni sizə avtomobil alacam, ordumuzda, ordumuza xidmət edin, ehtiyacı olan insanların yolunda sürün. Sadəcə olaraq, yəni bizim evimiz tikildi və əmi isə bizə zəh vurdu, qeyd etdi ki, mən sənə avtomobil söz vermişəm, ancaq sən nə məsləhət verirsən, onu edək. Yəni istəyirsən avtomobil alım, istəyirsən evinizin tikintisinə vəsait göndərim, mən isə əmiyə qeyd etdim ki, yəni əmi. Məsləhət yenə sizində, ancaq evi mən önə çəkdim. Sağ olsun əmi də, artıq dəyərli izləyicilər, Əli balamızın atası bizim evin tikintisinə yəni 21 min manat bugünə qədər yardım göndəribdi və qeyd edir ki, yəni mən özüm haçan desəm onda yəni sizin evin tikintisi. Yəni hələ ki baxıram nə lazım olduğunu özüm görürəm və lazım olan işlərdə qeyd edirəm. Bax, adi biz hamamımız hal-hazırda azad suda işləyir, mən heç o hamamı məsləhət bilmirdim. Çünki fikirləşirdim ki, hamam var, istəyirəm, yəni başqa bir vaxtda özüm yəni sonra eləyərəm. Ancaq əmi qeyd etdi ki, yəni mən baxıram, yəni mən nə deyirəm, onu elə. Sağ ol əmi, Allah sizdən razı olsun, Allah sizlərə kömək olsun. Yəni
Həlil balamızın atası dəyərli izləyicilər bizim bu xeyirli işə 25 min manata qədər yardım edib. Yəni onun 20 min manatı bizim evin tikintisinə, 3 min manatı İmran qardaşın evin tikintisinə və deməli təxminən 150 manat Gündüz qardaşın elektrikə, Azərqaza olan borcunu veribdi. 250 manat deməli Natiq qardaşın soydusuna vəsait göndəribdi. 250 manat Mətanət bacının Azərqaza olan borcunu verir. Yəni ümumilikdə 25 min manata yaxın müəllim, bax, bir insan, yəni bir xeyriyyəçi əmimiz yardım edibdi. Allah canını sağ olsun. Deməli, bax, bu avtomobili bizə hədiyyə edən insan, yəni 2 ildir bizim xeyriyyəçilərə yüksək məbləğlərdə yardımlar göndərir. Deməli, çoxdur. Bizim yəni belə xeyriyyəçilərə yardımlar göndərən insanlar çoxdur. Ordubadlı dadaş birimiz var, Ordubadlı dadaş 2 var. Hər ikisinə buradan salamımı çatdırıram. Xüsusən də Ordubadlı dadaş 2-yə buradan xüsusi sonsuz salamımı çatdırıram. Bugün bu kənddə tikilən evlərin hər birinin o insanın sayəsində olubdur. Yəni bizi bu kəndə o insan gətirdi. Buradan o qardaşa, dadaş sizə sonsuz təşəkkürümü bildirirəm. Siz həqiqətən də kişi oğlusunuz, həqiqətən də Azərbaycan oğlusunuz. Sizinlə fəxr edirik, sizinlə qürur duyuruq və sizin simanızda bütün yardım edən, yardım edə bilməyən ürəyi bu günlərim müəllim, Rəşad müəllimin ürəyi açılır. Bugün yəni bizim gördüyümüz işlərə baxır, qürur duyur. Bax, o insanlara kimin maddi imkanı yoxdur, mənəvi tərəfdən dəstək olur, mənəvi tərəfdən baxır, sevinir. O insanlar hər biri bilsin ki, bugün o insanlar da elə Ordubadlı dadaş kimi oğlanlardır. Yəni bugün bu görülən işə ürəkdən sevinən oğlan, sevinən insan elə bilsin ki, elə bu işlərin hər birinə onun böyük dəstəyi olur maddi tərəfdən. Sağ olsunlar, hər birinizə təşəkkür edirəm, hər birinizə minnətdarlığımı bildirirəm. Ki belə işlər gözəl işdir, belə işlər yəni savab işdir. Ehtiyacı olan insanı ayağa qaldırır. Sabah, bax, Nuraynə bacı mümkün deyildi ev tikməyə. Düzdür. Yəni günə 6 manata tikiş bağlayıb satan insan bugün 30 minliyi tikə bilməzdi. Bugün amma o insanlar, o xeyirxah qardaşlarımız dəstək olurlar ki, tikmək lazımdır, kömək etmək lazımdır. Yəni bəli, bizim bu 14-cü tikilimizdir. 14-cü tikilimizdir. Biz hal-hazırda 6 ailəni bir ilə yaxındır ki, evini tikib təhvil vermişik. Hal-hazırda da deməli 6 evdə, daha doğrusu 7 evimizdə tikilir, yəni içində yekunlaşanları var. Yəni deməli belə deyək də, Xəyyam kişi yaşayır, İlhami ana tikilib yaşayır, Əlağa qardaşı ki tikilib yaşayır, Familə bacını ki tikilib yaşayır. Bizim ev hal-hazır yekunlaşmaq üzrədir, Şəhanə bacının evi hal-hazırda tikilisi gedir, Elnarə bacını ki gedir, Rəsmə xalanı ki tikilibdir, yaşayır içində. Nuray Nabadını ki tikilir, Günel balamızın ki tikilir, İmran qardaşın evi tikilir. Deməli, Natiq qardaşın evi tikilir. Deməli, Rəsmə xalanın hamamı yenidən bir hamam ayaqlıyor tikilir. Emin qardaşa bir hamam ayaqlıyor tikmişik və bir ofisimiz. Yəni 15 dənə tikili görmüşük. 15 dənə tikili görmüşük. Bu 22 ay ərzində oldu. 22 ay ərzində burada yəni bütün görülən işlərin hər biri insanların öz xoşu ilə. Heç kim məcbur olunmur ki, bu işlə sən yardım elə. Yəni bunu eləyir, ürəkdən gəlir, könüllü, şuuru şəkildə eləsə bu bizim nəticəmizdir. Ay qardaş, sağ ol, Rafiq söndü qadınam. Yox, yadımdan su gitmədi. Birinci gün pul götürəcəm, yəni qaynaqda ölür. Garanti birinci garanti. Tamam, baba.
Allah şəfa versin. Qaldım ki bəl baxa. Buranın da qonu qapılığı hazırdır. Hamısı. Hamısı hazır. Bir dənə qalı mali yaşayır. Gəl bəli. Bunu çatdırıq. Dur. İnşallah olsun. İnşallah. Burada bir dənə mənim. Burada qor qapılığı. Bayan diye kim açmaz? Kapılar da hazır değil mi? Şey. Kapılar da hamısı hazır, su. Sadece olarak burada evi müeyyen iş görülmesi, mal yarışı. Bir bak. Işık hatlar da seçilir. Hamısı götürürsün. Bunun kapılarını mı dur? Hem kapıların hem de aynalarını şartıyla kardeş. Allah razı olsun. Ön üzerine döktü. Demek ki kapıların penlerinin aynalarını. Kapı olur, kubalı kardeş. Cümumun vəsaitini göndərirdi, ustalıqlardır. Misal üçün, bir maşınlaş asfaltlı qardaş alınır. Bir maşınlaş asfaltlı qardaş alınır. Burada deməli, haradasa 600 manata yaxın masalının qardaşı var. Bu, deməli, kasalka vurdudur. Bax, bu giriş qapının 350 manata Polonyadan, masalıdan qardaş başlı olmaqdan o göndərir. Yəni, bu evdə xüsusi ev oldu. Ona görə ki, bunun çomşilərini eyni adamlar görürdü. Yadılmaz çıxanlar da baş əylər, yadda qalan var. Bastıq pəncərlər. Pəncərləri demişəm, aynaları, qapıları, Şəmkəli qardaş özlərinə göstərdi. 660 manat. Aynalar 660 manat. 3 dənə qapıya və deməli 1, 2, 3, 4 dənə 600 manatda. Yəni biri 150 manatda. 1260 manat. Aynalara və qapılara Şəmkəli qardaş vəsələmək gəlmədir. Hətta burada düzdürəm, su var burada. Yəni, su yox. Su da gəlmədir. Su çox əziyyət çəkir. Bəli, elə bir şərait deyil ki bunlar. Bəli, orada da suya gedirlər, 300-400 metr arada gətirirlər. Suyu nə çəkdir? Su da, deyil, burada gəlmədir. Yəni, bax, su da var. Su var. Əsas ən vacib olan su var. Gedən deyim, orada da dirilmək. Su nasıl əsar olacaq? Su nə deyir, budur. Mətbəq olacaq. Nasıl olacaq? Bəli, bəli. Mətbəq olacaq. Maşallah. Bura mətbəq. Buranın lambirini də alacaq. Yəni, bir ev yetimlaşmaq bilər. Burası da ustalar burada. Bax, buranı hörən ustalar orada. Hörgü işi görürlər. Oranın hörgü işi ustalar kimi gəlir, buranın maliyyət işi. Görüm, Allah köməkləri olsun. Tamam. Kim əziyyət çəkib, Allah kömək olsun. Tamam. Bir keçətim olsaydı. Tamam, Allah kömək olsun. Dadaşı 3010 manat təkcənə. Yəni 3010 manat tək bir insan evin dam örtüyünə vəsait. Həmin insan, yəni orada başqa bu ailəyə xüsusən çox yardım edir. Allah kömək olsun. Salam belə şey. Götür, götür, sen onu götür. Buraya biraz götür. Götür, gel hani götür. Hani? Niye falan götür? Eşem, böyle besleyelim, ben çok... Besleyelimin ahı az bu, hayır. Vallahi ensiz diye bunu böyle götürmeliyim.
1 metre 20 santı. Daş çakmırdı alardı bir 50 lira. Ya özüm deyirəm. Belə bir yerdə də var idi. Kirləşmə belə başdı. Nə bilim, böyük götsən daha yaxşı olardı. Bəli, bu evinə quruluşub tamam başqa quruluşu. Bunu ekipar özü gördü. Gördü, gördü. Bu evin quruluşu 2 nəfər yaşayır. Baş inşallah buradan bağlanır. Sağ ol. Eşan, bu, bura nə var? Buranı, yəni, bu, tamam başqa stildir də bu. Qonaq otağı zatı belindir. Hədə, indi bunun özü, yəni bizim, bunun dizaynının özü belirdi. Özü sudadır. Sonra böyrəyə ağrıdı. Hörüksün özü hörüldü. Hörgünü özü hördü. Eş, nə yetiş, eş, eş. Hə, bu belə olacaq da, beton. Hə. Özün figura yığmışsan. Hə, yaşa. Altında əhqaf, şiqaf olacaq. Ay yaşa, altında sən rahatlardır. Hə, gedəyəm mi? Allah xeyir versin. Sağ ol, Allah xeyir versin. Sağ ol, Allah xeyir versin. Sağ ol, gelirik təhsərə. Daha doğrusu təhsərdən gelirik. Məllimə bir gördüm. Bəli. Sağ olun, Allah xeyir versin. Çox sağ olun, Allah razı olsun. Sağ olun, sağ olun. Ha, nə təxsənə var, nə var, nə var? Belibazı 2000 rubul evimizin sikintisinə göndərdi və salam göndərdi, xüsusi salamlar. Aleyküm salam, biz də bacımızı salamlayırıq. Allah, minə rəzim versin. Allah razı olsun. Sağ olun, oturun bir çay. Sağ olun. Bu çaydan da Allah haqqı. Allah var eləsin. Sağ ol, Allah var eləsin. Qordu batdı, dadaş deyir, dadaş deyir. Hal-hazır ikinci yerin tikintisinə baxdı. Bax, bunun demək olar ki, tikintisinin 90%-ni o elədi dadaş. Hə, yəni 10%, 15%-ni ümumi ordumuz elədi. Yerdə qalanın 90%-ni Qordu batdı dadaş özlərinə götürdü, dadaş deyir. Ev super şəraitdədir, super remontdadır. Sadəcə olaraq burada hələ ki yaşamırlar. Hə. Yəni səbəb odur ki, istəyirlər ki, burada məsələn xasar çəksinlər, evdələr nəyə qoyunu-moyunu var deyəsən. Məsələn, bir balaca bir tuğla eləsinlər ki, bura bir dəfənlik gəlsinlər. Bəli. Nə hal-hazırda harada yaşayırlar? Bəs orada daxma var orada. Amma ev tam hazır. Tam. Hə, evin hər bir şey, bütün otaqlar hazırdır. Super bir şəraitdə. Ayaq yolu. Ayaq yolu. İçindədir. Ayaq yolu hamamı. Ayaq yolu. Hamamı da var. Çöldə də var. Çöldə də var, orada da var. Əvvəl onlar harada yaşayırlar? Əvvəl buranı tikmişdilər. Görsən orada tikilib. Bəli. Onu elə bir böyrünə qoymadılar bizim. Ordumuz qoymadı tikməyə. Biz partlaq deyil. Elə biz burdan nuldan, sıfırdan başladıq. Allah kimi. Sağ olsun Şəhriyar, rahat olsun. Burada yəni böyük əziyyət çəkdik. Bu növlərin qazılmağına, tökülməsinə, o köhnə tikilinin sökülməsinə. Yəni qrupumuz var, bizim xeyirxah qrupumuz var. 6-7 nəfərdən ibarətdir. Yəni bu işlərə onlar gəlir, təmənnasız. Allah köməyində olsun. Dadaşın Allah sağ olsun. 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 Deməli, dəyərli izləyicilər, biz hal-hazırda Əlağa qardaşın həyətindəyik. Elə burada çəkilişimizi yekunlaşdıracağıq. Müəllimimizə biz digər yerlərdə gördüyümüz işləri hamısını çatdıra bilmirik. Müəllim, maşallah olsun, işlərimiz o qədərdir ki, hamısını çəkmək üçün gərək bir gün vaxt lazım. Ona görə də bayaqdan da WhatsApp-ı oxuyuram ki, çox saylı izləyicilərimiz video gözləyir. Bəli, tanış elədiyi evimizi bu evdə Əlağa qardaşın evidir. Bizim Azərbaycanımızın xeyirxah və ordumuzun hər bir üzvü bu evin tikintisinə çox yüksək dəstək verdilər. Günlar bacı, axşamınız xeyir olsun. Necəsiniz, nə var, nə yox? Sağ olun, var olun. Hə, bu da bizim bacımızdır, Günlar bacımızdır. İzləyicilərimizin ən necə dəyərlər, xoş olduğu, yəni bu evi, bir həyəti biz çəkəndə həmişə izləyicilərimiz sevinirlər ki, bu günlərin biz Əlağa qardaşın ailəsini ekranda gördük. Həmişə
Günlar bazının süfrəsi ilə izləyicilərimiz baxır. Həqiqətən də zövq alır. Yəni biz burada tikintiyə başlayıq bir gündən sona qədər burada gözəl süfrə oldu, çayımız, şirniyyatımız, hər bir şey öz qaydasında oldu. Çox sağ ol, hətta bizim xeyirxalq insanlarımız, həmi əlaqə qardaşa ev tikdilər, həmi günlar bazımızı üzr istəyirəm. Əməliyyat olundu. Həm dişləri Ordubadlı dadaş iki tərəfindən Ordubadlı dadaşın maddi dəstəyi ilə günlər bazımızın dişləri düzəldi. Yəni müəllim çox gözəl. Həm evin tikintisinə, həm digər işlərə. Qəşəng idi. Baxdım, ev gözəl idi. Super, ev super. Hər bir şəraiti var. Qapılarından tutmuş hər bir şeyinə kimi, remontuna kimi çox super idi. Qəşəng idi, xoşuma gəldi. Süfrəyə görə çox sağ olun baza. Allah razı olsun. Allah köməyiniz olsun. Allah balamızı saxlasın. Hə, Zəhra bala, bir gəl görək bura. Zəhra balanı üstünü taş qapıdır, bilmir nə var. Mən var, bir şey var Zəhra bala. Bu da Zəhra balamızın taş qapıdır. Allah köməyiniz. Erkən dayısının verdiyi pulları yerlər. 30'dur Zehra. Pulun yarısı onu. Yanına aparıp canına verin. Kim? Yanına aparıp canına verin. Yanına niye Zehra pulu peştemişsin? Ha? Ben akşam gelince alıp koyacağım. Rami? Zehra olan pulu niye peştemişsin? Ne kadar peştem Zehra? Peştem iyi, şuana verin. Peştem iyi, onu aparıp şuana verin. Öyle ya, peştem iyi, tut şuana verin. Ne kadar peştemişsin? 2 maat. 2 maattır. Ev yox. Cərməsini biz çəkərik, hə? Cərməsini biz çəkərik. Nə Zəhra? Əmlərə bir salam deyə. Salam. Ora bax, ekrana bax. Əmlərə bir salam deyə burdan. Nağara, niyə Zəhra? 100 manat havaq çəkdəcək biz. Məktəb açılır hələ 100 manat çəkməmişik. Məktəb açılır hələ biz 100 manat çəkməmişik. 5 yaşlıya gedəcək, hə? Nə Zəhra? Neçə gün qalıb məktəbin açılmasına? Bir ay, elə bir şey. Bir ay var vaxtımız. Hə, bir aya qorxma, Zəhra. Hələ bunların məktəbi oktyabrın 1-ə açılır, 5 yaşlıdır. Zəhra. Bu da Elşin əmədən olsun. Eləm Zəhra, sağ ol, ta, cibin dolu olsun, canın sağ olsun. Ramir, atan yana gəmir, Zəhranın pulunu qoyun yerinə, ha. Elə Zəhradan borcarlıq, o da qədər qoyuruq. Bax, Nazım baba oradan biri sayır. Bax, Nazım baba, Nazım baba. 1-2 Zəhra balamızın orada nə qədər pulu var? 37 manat. 37 manat. Bana Nazım babası 37 manatı var. Sonra pul kəsir gələndə zəhvur denən yatsın qoysun yerinə. Paşloku bizə elə bir göndərmişlər hərdən sonra. Gəncədən göndərmişlər. Kim idi bilmədim. Bilmirəm 2 dənə paşloku göndərmişlər. Gəl Zəhrəm gəl ələ qədər. Gəl, sağ ol elə dayıcı. Sağ ol deyir, kameraya bir sağ ol deyir əmlərə. Evdə işdə vəziyyətini təzə günlər bazı. Allah hamının köməyində olsun. Allah razı olsun. Günlər bazı bizə bir maşın hədiyyə olunubdur. Bir izləyicimiz tərəfindən, xanım izləyicimiz tərəfindən. Yəni o insan həqiqətən sizin evin tikintisinə dəfələrlə yardımlar etdi və elə bugün bizlə telefon əlaqəsində olanda qeyd etdi ki, yəni günlər bazarda da çəkiliş olacaq və qeyd etdi ki, xüsusi salamı çatdı bazıma. Çox sağ olsun, salam deyəndə, göndərəndə, hamısı sağ olsun. Qardaşım, maşını da xeyirli olsun. İçində can sağlığı ilə sürəsən, hər zaman yolların baxışıqlı olsun, yaşırışıqlı olsun. Hər zaman xeyir, içində gəlin gətirəsən, xeyirli olsun, uğurlu olsun maşınında. Göndərəndə çox sağ olsun. Sağ ol, olsun, Allah razı olsun. Belə, dəyərli izləyicilər, bugün Rafiq qardaşımız bizim kameranı çəkdi. Elə buradan Rafiq qardaşa da təşəkkürümüzü bildiririk. Rafiq qardaş dəyərli qardaşdır, Şako da dəyərli qardaşdır. Yəni, bugünlə belə izləyicimiz istəyir ki, Şako kimi müraciət edək. Yəni, bu evin də tikintisində komandamızın, yəni, qrupun iştirakı olubdur. Bütün tikilən işlərdə bu gün şükürlər olsun, gələk burada ürəkli sayısı edir. Bazımızın həyəti kimi, qardaşımızın həyəti kimi,
Yani xoşdur bizə həqiqətən. Xoşbəxtdir ki 15 ilimiz var. Düzdür. Allah köməyiniz olsun. Çox gözəl iş gördük. Günlərdə oradan getdikcə şeşlərə baxdıq. İndi baxacaqlar insanlara baxsınlar. Görsünlər ki verdikləri pullar, verdikləri məsəl üçün eləsi olub ki pulu verə bilməyib, dua eləyib, eləsi olub pul verib. Bax o insanlar əmin olsunlar ki bu çəkilişlərə də baxsınlar. Görsünlər ki bu pullar başqa yerlərə xərclənməyib. Yalnız xərclənib işlər görünüb, başqa bir şeylər olunmuyor. Əsas odur. Göndərən insanlara Allah canı sağ eləsin. Göndərə bilməyən insanlarımız olub. İmkanları olmayıblar amma dua ediblər. Onlar da çox sağ olsunlar. Allah razı olsun onlardan. İnşallah. Allah razı olsun. Amin. Amin. Çox sağ olun. 400'ə yaxın şəxs, 400'ə yaxın şəxs maddi yardım edib bura. 400'ə yaxın. 400'ə yaxın. Daha doğrusu 400 dəfə yardım olub. 400 dəfə yaxın. Bizim işdə təxminən 300 şəxs daimi maddi göndərir. Maddi yardım göndərir. Yəni onların içərisində elə olur ki, bu ailəyə 10 dəfə yardım göndərir. Bir insan 10 dəfə. Yəni ən çox bu evə yardım göndərən orada baxdı, qadaşı ki olur. Sağ olsun, ona sonsuz təşəkkürümü bildirirəm. Bütün qadaşın simasında bütün xeyirxalq qardaşlara. Allah köməklər olsun. Tək elə bir tikiliyə yardım olunur, yoxsa evin içərisində əşyası? Hər bir işi nədədir? Əşyasını da almışıq, məsələn. Uşaqlara, el bazımız, yəni bir adəti var, həm tikili evlərə vəsait yardım edir, həm də stul və stul dəsti hər bir evə. Həm bax bu evə el bazının elə bir yardımını fərqində olur ki, həm də stul, həm də Zəhra Valiyə bir dənə krafat alıbdır. Pərdələri bizim xeyirxalq qardaşımız var, pərdələri və aboyları. Araz müəllim var, Bakı şəhərində yaşayır, Xəyyəmşin evin əlində aboyunu təmənnasız göndərdi. Bu evində aboyunu təmənnasız və pərdələrini, pulunu o yola saldı, yəni göndərdi. Yadda qalanları deyirəm, ola bilsin ki, yadımdan çıxar kimisə yardımını. Yəni, ümumi çəkilişlərimizə baxan insanların hər biri bilir. Yəni, bunu yadda saxlamaq olmur, kimlər nə edibdir, hansı yardım edibdir. Çoğun ümumiyyəsini saxlamamışsa bir qardaşı olmuşdur. Bəli, Cəllabatlı qardaşımız. Yox, Cəllabatlı qardaşımız emosiyanı aldı. Nə bilmi, belə. Yadımıza tükəndiydik. Bu aliyyə həqiqətən, yəni bu aliyyə həqiqətən ev həm düşürdü, həm də elə bir layiqdir. Çünki biz həmişə bu həyatda gəlib hörmət görmüşük, hörmətlə qarşılanmışıq. Ürəklə gəlir. Bax, 10 dənə qonağım olsa, 10 dənə qonağım olsa, mən bura ürəklə gəlirəm ki, bazı qapısıdır, qardaş qapısıdır. Və gələn qonaq, mənlə bərabər gələn qonağım. Üzüm ağ olur. Məsələn, ürəklə gəlirəm. İstənilən vaxt, 24 saat bura hasan gəlsəm, yəni, ürəklə gəlirəm ki, bu günlər mənim yanımda gələn qonağı mənim üzüm ağ olacaq. Onun qarşısında say çıxaracaq, yemək çıxaracaq. Yəni, günlər bacı çox həqiqətən ləyəxli insandır, qəbiliyyətli insandır və onun da bu süfrə mədəniyyəti hər kəs bəyənir. Həmişə də nümunə çəkirlər. Yəni, bu reallıqdır. Bunu yəni, mən deysəm də, deməsəm də, izləyicilər bilir, yardım edən insanlar həmişə bizdən telefon əlaqəsində olanda deyir, halal olsun kişinin qızına. Biz onun süfrəsinə baxanda həqiqətən ürəyimiz açılır. Yəni, əsr Azərbaycan xanımı, əsr Azərbaycan süfrəsi. Yəni, bizim xanımlarımız o yaraşır ki, süfrəsi bol olsun. Yəni, o demək deyil ki, imkan var, bol olur. Yəni, heç nədən də, günlər bazı bura heç nədən də nəsə çıxardır o deyə. Bir kilo şəkərlə, bir simişka yağı ilə, iki yumurta ilə, stolu bəziyyətdir. Adi bir şey. Bir litr simişka yağı ilə, iki yumurta ilə, bir kilo şəkər tozu ilə. Daima bu stolda şirniyyat olur. İnsan da var ki, bir bagaj salsın da, evinə bazara qaparsın, səhər ora bir qonaqla gedirsin, bir çay gəlmir ortaya. Söhbət çaydan getmir, hamı çayda iş məsələdir olar. Amma dəyər yoxdur. Başa düşürəm, adam belə onu istəyib. Kaş deyilir, hamı hər bir həyətə daxil olanda bu cür qarşılanır.
Gör ne kadar hoş olur bunu izleyen insana. Çünkü bu bizim medeniyetimizdir, süpürə medeniyetimizdir. Azerbaycan hanımının kas olan işidir. Bütün dünya bizim süpürəmizle, mətbəğimizle həmişə biz seçilmişik. Uşaqlar okuyurlar mı bunlar? Sen sınıfta okursun? Beşte. Sen beş oldu? Yedi içesin. Çok da terbiyeli uşaqlar var, çok terbiyeli maşallah olsun. Atası da fəhləli edir. Allah sağ olasın. Yani günə 5 manata, 6 manata, 10 manata. Çok mədəni. Çok mədəni bir alətlər. Yani tərifləmək olmasın, yani bu göz qabağındadır. Yani, 2 ilə yaxındır bu aləni bizim xeyirxalq ordumuz tanıyır. Həmişə də müsbət bu aləyə qarşı. İndi məsələn, bu qardaş işləyir, fərqli işləyir. İndi yenə qardaşlarda da iş imkanı olsa, o qardaşı bir işlə çatmıyor, yaxın iki işlə. Hələ ki rayonda işləyir də, yəni rayonda ailəsini də qorq edə bilmir. Yox, rayon elə, rayonda izləyən həm də bizim elə bir xeyirxalq qrupun üzvüdür. Məsələn, deməli, düzdür. Qrupun üzvüdür. Yəni bizi hansı bir xeyir iş görəndə, hə, o kömək. Bəli, həmin o da qrup Şəhliyardır, Rafiqdir, Nurlandır, Rəsmə xalanın oğlu Allah üstündə yar olsun, Zəfərdir. Yəni qrup çəkmişik. 7-8 nəfərdən ibarət. Məsəl üçün Tahir qardaşdır, Müsaldır. Biz elə bir, məsələn, gedirik bir evin, tutaq ki, bünövrəsi qazılıb sökülməlidir, 300-400 manat edir. Onu təmənnası edirik. Düz deyir, sağ olsun. Bu insanlar Rafiqində, Şəhliyarın da, hamımızın artıqlamasıyla pulumuzu göndərir. Amma biz o niyyətlə getmirik ki, bir gün əlaqanın evinə bünövrə qazacaq, bizə pul gələcək. Biz qazırıq, tökürük, halallığın verdiyi onsuz da bizə isə burada bir öyle qazmayanda da. Biri bir de görsən Şəhliyərə bir 1000 rubl göndərir, biri Rafiqə 1000 rubl göndərir, 10 manat göndərir ki, yəni orada işləyirsiniz, kollektivsiniz. Olar ki bir ehtiyac var. Bu günlərim neçə nəfər? 2 nəfər. Elə Sumqayıtdan bizim daimi izləyicimiz bax öz aralarında izləyicimizlə izləyicilər arasında söhbət edirlər ki, Rafiqi Şəhliyarın geyimlərinə biraz köməkli eləmək lazımdır. Yəni onu maa elə bir irad kimi bildirdilər ki, yaşayın, diqqət elə. Çox haqlı iradlardır, inşallah yəqin ki. Bugün yəqin ki sabahlarım hər ikisində geyimində köməkli eləyərik. Bax, burada komşular var, onlara da yardım eləmişik. Soyduzda almışıq, digər yardımlar eləmişik. İndi planda elə bir onlara da bir ilk. Bir kismət olsa tikəcəyik, halazı. Çox şükürlər, sanır köməyiniz olsun. Doğrudan dəstək, güclü dəstək gördüm. Burada mən güclü doğrudan dəstək 22 aydır da bu, 22 ay ərzində məllim. 15 dənə ev az bir, məsələn. Doğma bir, 52 minlik doğma bir alədir. 15 evə təsəvvür edin ki, ən azından bir 30 min pul xərclənməli. Gör nə qədər? Yarım milyon manatdır indiyənə qədər. O 22 ay ərzində. Yarım milyon manata yaxın iş görmüşük. Tək ev deyil ha. Evdən əlavə bir bəlkə də bir 10 dənə də evin pulu xəstələrə yardım olunubdur. Neçə nəfər əməliyyat olunubdur. Bakı şəhərində oksigen klinikada ilə bir insana 11 min manat böyrəyinə deməli ayağına əməliyyatına pul yığılıbdır bir insana. Ümumi, yəni ümumi 22 ay ərzində yarım milyon manata yaxın bax yardım olunubdur. 500 başa yaxın heyvan kəsilib əti cəmaata verilir. Qarantin dövrü 2 ay ərzində 20 min manatdan yuxarı ərzaq yardımlarına vəsaitlər göndərildi. 100 neçə min manatlıq. O gün hesablama etdik. Deməli tək qurbanlı heyvanına pul yığılıb. Pul verilir. 100 neçə min manat. Onun orta hesablandı. 400 neçə baş heyvan kəsilir. 100 neçə min manat. Yəni bunun hamısını əti ehtiyacı olan insanlara verilir. Yəni həqiqətən dəyərlidir. Bunu da eləyən bu 300 nəfər. Yəni maddi tərəfdən 300 nəfərin maddiyyəti ilə olubdur. Yerdə qalan insanların da dəstəyinə, mənəvi, fiziki, tapşırıqları ilə, tövsiyələri ilə, göstərişlərlə. Yəni möhkəm bir alətdir, möhkəm bir alət. Bir atanın, bir ananın övladları. Bugün bir kiçik övladları kimi
yanlışlıklarımızı, mənim səhvimi, Şəhliyarın yanlışlığını, Rafiqin yanlışlığını, övladları kimi, bax, düz yola çıxırlar. Dəyərli izləyicilər, indi söz gəlib deyirəm, Habil qardaşın Allah qapısını açsın. Bizim Şəhliyar qardaşla aramızda biraz fikir ayrılığı oldu və Habil qardaş bir həftə yatmadı, gecə gündüz. Habil qardaş, Allah sizin qapınızı açsın. Amin, amin. Bir həftə Habil qardaş telefonda qaldı. Atanın övladı, ata ki, övladlarını oturdu, başa salır. Yəni, mən düzdür, ata qayğısı görə bilməmişəm. Allah razı olsun. Yəni, ağlım kəsməyib də. Amma elə bir görmüşəm qohumda, əqrəbədə, ki, ata, iki övladın arasında bir münaqişə olanda ata onlara, valideyn onları necə başa salır. Bax, Habil qardaş və digər Habil qardaş kimi qardaşlar mənlə danışır, 2 dəqiqə sonra şəhərlərlə danışır, təzdən də mənlə danışır, Elşən bunu elə, Elşən onu elə, Elşən biz belə olmalıyıq, bizə yaraşmaz küsürlük. Sağ olsun. Bu, böyük bir ailənin, böyük bir birliyin göstəricidir. Bugün heç kim bu işin yaxasını çəkmir kənara ki, nə işimə qalıbdır. Vəsait göndərənlərdən də çox vəsait göndərə bilməyən insanlar bizimlərin bizə axsaqqallıq eləyir. Bir tikiri tikiri, bir işimizdə bir nöqsan olur, zəng edirlər. Bir nöqsana 60 adam zəng edir. Hə, çəkilişə baxdım, orada falan nöqsan var, onu aradan qaldırır. Yəni, heç kim bir gəyinə qalmır da, fikirləşmir ki, mənim nə dərdimə qalır. Çəkilişdə baxıram. Səhsən. Yəni, şükürlər olsun ki, biz bu birliyi yaratmışıq, bu birliyi də qoruyuruq, inşallah da qoruyacaq. Daha da birliyimiz möhkəm olacaq, çünki bu günlərin Dəyəri izlədilər kameramızda, deməli, enerji tükəndi və videomuzu ilə telefonumuzla yekunlaşdırıram. Allah hər birinizdən razı olsun, Allah böyük ordumuzu daimi uca eləsin, inşallah. Və sabahlarım Allah qismət etsə, Gədəbəy rayonunda olacaq bizim xeyirxəq qardaşımızın övladını gedib. Qəbrini ziyarət edib və qardaşımızın ailəsinə başsağlığı böyük ordumuzun adından verəcəyik. Allah hər birinizdən razı olsun, Allah sizləri qorusun inşallah.